Şəmkir rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində İrandan qeyri-qanuni yolla Şəmkir rayon ərazisinə gətirilən narkotik vasitənin ölkə ərazisinə çatdırılmasını təmin edən narkokuryer saxlanılıb. Araşdırmalar zamanı məlum olub ki, Balakən rayon sakini Samir Əlibəyov Şəmkir rayonuna gələrək rayon ərazisində gizlədən narkotik vasitəni 4000 manat pul və bir miqdar narkotik vasitə qarşılığında ölkənin digər şəhər və rayonlarına aparmağa razılaşıb. Bir dəfə Bakıya getmişəm. Bakıya getmişəm, yəni bir neçə saat keçəndən sonra deyirdi ki, qayıt rayona geri, mən sənə inandım. Mən rayona gəlmişəm, biraz vaxt üstündən keçəndən sonra zəng elədi ki, dünən səhər keçişəm kirə, sən konum atacağım, həmin konumdan git, həmin yerdən bağlamalar olacaqdır. O bağlamaları götür, şəkilini çək mənə at, bağlamaları. Sonra mən dediyim, yerə qoy. O həmin yerə qoyub bir dənə də şəkil çəkib atdığımdan sonra o mənə kart göndərməli idi, pul, plastik pul kartı, 4000 manat pul vurmalı idi həmin karta. Həmin şəxs saxlanılaraq polis şöbəsinə gətirilən zaman əllərindəki qara rəngli çantadan 5 kg 50 qram heroin, 90 ədəd metadon həbi aşkar olaraq götürülüb. Faktla bağlı araşdırmalar davam etdirilir.